istamı mağlı. biri vardı, biri yoxdu. Bir qarı vardı. Bu qarının balaca bir nəvəsi vardı. Nəvə o qədər balaca idi ki, ona acırtdan deyirdilər. Bir gün cırtdan gördü ki, qonşu uşaqları meşəyə oduna gedirlər. Gəlib nənəsinə dedi: "Ay nənə, uşaqlarla oduna mən də gedəcəm." Qarı uşaqları çağırıb hərəsina bir parça yağ yaxmacı verdi. Cırtdan da olara tapşırdı. Yoldaçıqdan özünü yerə vurub getmədi, yoldaşları dedilər: "Ay cırtdan niyə gəlmirsən?" Cırtdan dedi: "Nənəm məni sizə tapşırıb, məni dalınızla alıb aparın." Yoldaşları onu növbə da ilə dallarına alıb meşəyə gətirdilər. Uşaqlar başladılar odun yığmağa. Gördülər ki, cırtdan yığmır. Dedilər: "Ay cırtdan, sən niyə odun yığmırsan?" Cırtdan cavab verdi: "Nənəm məni sizə tapşırıb, mənə də yığın." Uşaqlar ona da odun yığdılar. Sonra hər kəs öz odununu şalə bağlayıb dalın aldı. Gürdül çırtdan oturub baxır. Ona dedilər: "Acırtdan, sən niyə odunnu götürmürsən?" Çırtdan cavab verdi: "Nənəm məni sizə tapşırıb, mənim odunumu da götürün." Uşaqlar əlaçsız qalıb onun da odunlu dallarını götürdülər. Bir az yol gedəndən sonra gördülər ki, çırtdan geridə qalıb ağlayır. Dedilər: "Acırtdan, niyə ağlayırsan?" Çırtdan cavab verdi: "Yorulmuşam. Nənəm sizə yağ yaxmacı verdi." Yoldaşları onun sözünü ağzında qoydular. Onlardan biri çırtdan acıqlandı. Pis öyrənərsən. Da sən damımızı götürən deyilik. Cırtdan əlacsız qalıb yoldaşlarını dalınca getməyə başladı. Onlar bir xeyli getdikdən sonra axşam oldu. Qaranlıq qovuşdu, yolu azdılar. Meşədən çıxanda gördülər ki, bir tərəfdən işıq gəlir, o biri tərəfdə itirür. Uşaqlardan biri dedi: "İşıq gələn tərəfə gedək." O biri dedi: "Yox, itirən tərəfə gedək." Bilmədilər hansı tərəfə getsinlər. Axırda cırtdan soruşdular: "Ay cırtdan, itirən tərəfə gedək yoxsa işıq gələn tərəfə?" ciştan cavab verdi. İtürən e, tərəfə getsək it bizi qopar. Işıq gələn tərəfə gedək. Bəlkə yol tapa bilərik. Uşaqlar ışıq gələn tərəfə gedib bir divin evinə çıxdılar. Div onları görəndə sevinib öz özünə dedi. Yaxşı oldu, gecə onları bir-bir yeyərəm. Uşaqlara bir az çörək verib yedirib yatırdı. Gecədən bir az keçəndən sonra div uşaqların birini yemək istədi. Uşaqların yatıb-yatmadığını bilmək üçün dedi. Kim yatıb, kim oyaq? Bu sözü işəndə ciştan tez başını qaldırıb dilləndi. Ham yatıb cırtdan oyaq. Div soruşdu. Cırtdan niyə yatmırsan? Cırtdan dedi. Nənəm mənə hər gecə qayğınaq bişirərdi, yedirdib yatırardı. Div qalxdı, tez qayğınaq bişirib cırtdanə yedirdi ki, bəlkə yatsın. Biraz keçəndən sonra Div yenə soruşdu. Kim yatıb, kim oyaq? Yenə cırtdan başını qaldırıb dedi. Ham yatıb, cırtdan oyaq. Div soruşdu. Cırtdan indi niyə yatmırsan? Hər gecə nənəm mənə çaydan xalbirlə su gətirərdi. Div ayağa qalxdı, bir xalbirl götürüb çaydan su gətirməyə getdi. Ciddi də tez yoldaşlarını oyadıb dedi: "Bu div bizi yemək istəyir. Qalxın qaçaq!" Uşaqlar tez qalxdılar, qaçıb çaydan keçdilər. Bu tərəfdən div nə qədər xəlbirin suya salıb qaldırsa da, gördü ki xəlbirdə su qalmır. Axırda tənngə gəlib qayıtmaq istəyəndə bir də gördü ki uşaqlar çayının o tərəfindən gedirlər. İstədi sudan keçib uşaqların dalıca düşsün. Amma keçə bilmədi. Axırda onları səslədi. Ay uşaqlar, sudan necə keçdiniz? Ciştan tez cavab verdi. Get bir dən dəyirman daşı tap, bu oyuna keçir, özünü suya at. Onu da keçersen tif çırtdan sözünə inandı. Gidip bir derman daşı tapıb boynuna keçirdi. Özünü suya attı, suda boğulub öldü. <laughs>